Gözləriniz sizə gözəllikləri göstərsin. Ürəyiniz duyğularınızı təsdiq etsin. Beyniniz sizi doğru qərarlara, ayaqlarınız isə doğru ünvanlara aparsın. Qollarınız güclü, düşüncəniz sağlam olsun həmişə. Bunun üçün isə sizə sağlam yaşamaq lazımdır. Həftə içi 5 gün Dr. Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Salam, vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Həftənin ilk günündə elə sağlamlıqla bağlı ilk söhbətlərdə bizdən eşidin. Bugün yenə dop-dolu bir saatımız var bərabər. Söhbət sizin narahat edən mövzulardan, xəstəliklərdən gedəcək. Öncə deyim, yerinizi rahat edəsiniz deyə, hər bir kəsi narahat edən bir mövzu. Elə bir insan yoxdur ki, ondan sığortalansın. Kişilərdən söhbət gedir, həmcinslərimizdən birinin söhbət gedir. Prostat vəzi xəstəliklərindən danışacaq. Var mı elə bir insan ki, düşünsün ki, məndə olmayacaq belə bir problem? Və ya prostat vəzindən əziyyət çəkən insanlar, hələ sizdən danışmıram. Böyrək daşı xəstəliklərindən söhbət açacaq. Artıq burada cins faktoru yoxdur. Qadınlar, kişilər, hətta uşaqlarda. Çünki birinci hissədə məhsili 2 bu sahədə öz işini doğrultmuş mütəxəssis həkim və həmkarlarım gəliblər bu mövzuda. Həm uşaq uroloji xəstəliklərindən, xüsusilə daş xəstəliklərindən söhbət gedir təbii ki, və prostat vəzi problemlərindən böyüklərdə nələr danışacaq, nələr eşidəcəksiniz. Amma bir tək istəyim var, 404-11-79 telefon nömrəsinə zəng edərək sağlamlığınıza laqeyd qalmadığınızı ispat edin. Gəlin, anonsumuzu təqdim edək. Azərbaycanda hansı uroloji problemlər daha geniş yayılıb? Kişilərdə böyrək və prostat xəstəlikləri, onların müayinə və müalicə üsulları. Bütün bunlar haqqında uroloq-androloq doktor Anar Məmmədov və uroloq-androloq uzman doktor Kəmran bəy Qasımov danışacaqlar. Hansı hallarda cərrahlar qarın nahiyəsində icra olunan abdominoplastika əməliyyatını tövsiyə edirlər? Bəs abdominoplastika icra edilən xəstəyə liposaksiya etmək olarmı? Bütün bunlar haqqında estetik cərrah Bəxtiyar Qəhrəmanov danışacaq. Həftə içi 5 gün Dr. Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Heç sağlam yaşamağı da qaçırmaq olarmı? O qədər bu sözü deyirəm ki, amma təəssüflər olsun ki, anlamayan bir çox insanlarımız əfsuslar olsun ki, var. Qonaqlarımızı studiyamızda artıq görürsünüz. Mən onları təqdim edəcəm sizlərə. Modern Hospital'dan təşrif buyurmuşlar həmkarlarım. Beləliklə, uroloji şöbənin müdiri uroloq, androloq Anar Məmmədov və uşaq uroloji uzmanı, uzman uroloq, androloq Kamran bəy Qasımov. Hoş gəlmişsiniz. Hoş gördük. Təşəkkür edirik. Necəsiniz? Sağlam olaq. Əsas məsələ budur. Bugün biz önəmli mövzulardan danışacaq dedik. Böyrək daşı xəstəliklərindən danışacaq, prostat vəzi xəstəliklərindən danışacaq. Kimsə də bundan sığortalanmayıbdır ki, bu mütləq olmayacaq. Amma bu qədər xəstə kontingentinin varlığı ortada, demək ki, ortada bir problemlər var. Bilmədiyimiz bir çox şeylər var ki, bu qədər xəstə var ortada. Tibbi maariflənməyə ehtiyac var. Öncə böyrək daşı xəstəliklərindən başlayaq. Söhbət nədən gedir? Sizin şərhinizi eşidək. Ümumiyyətlə, böyrək daşlarını biz görürük ki, cəmiyyətdə 10%-ə yaxın böyrək daşları görünür. Böyük insanlarda belədir ki, daha çox kişilərdə daha çox görülür, qadınlarda nisbətən daha az görülür, amma uşaqlarda belədir ki, o tənasib bozulmur. Yəni, qız uşaqlarda da, oğlan uşaqlarda da yenə yüksək faizlərlə biz daş xəstəliyi görürük. Daş xəstəliyi niyə yaranır? Böyrəkdə daş niyə yaranır? Böyrəyin bilirik ki, biz ən böyük məhlulu sudur. Yəni, sidik halına çevrilmiş sudur və bu sidik halına çevrilmiş suda da müəyyən minerallar var, müəyyən orqanik maddələr var ki, bunlar müəyyən bir nisbət halında olmalıdır. Mən hətta istərdim ki, onu çəkərək də izah edəyim. Təbii, təbii, buyurun, buyurun, zəhmət olmasa. Belə, qısaca belə bir böyrək fikirləşdək biz ki, bunun 3 kaliksi var və böyrəyin ləyənidir. Sidik axarı sidik kisəsinə qədər gedir.
Böyrəkdə biz bilirik ki, həmişə sidik var. Hər zaman burada sidik var olur. Və bu sidiyin içindəki bəzi maddələr var ki, bunlardan ən çox olanı kalsiumdur. Bunun yanında oksalatdır, bunun yanında sitratdır, uratdır, sistindir, eyni zamanda infeksiyadır. Ki, hansılar ki, burada əvvəlcə kristalların yığılmağına səbəb olur, tənasüb pozulduqda su ilə olan tənasübü. Sonrasında gördüyümüz kimi daş problemi yaranır. Bunların səbəbi nədir? Ən vacibi bizdə bilirik ki, kalsium daşlarıdır. Kalsium daşlarında ən çox səbəbi odur ki, hətta bütün cəmiyyət biz bilirik ki, hamıda D vitamini əksikliyi var. D vitamini əksikliyi səbəbilə istifadə olunan dərmanlar, yəni D vitamin dərmanları normadan artıq istifadə olunduqda artıq biz görürük ki, orada kristallar və daş yaranmağa başlayır. Uşaqlarda da bu böyük problemdir. Demək olar ki, hər uşağa pediatrlar D vitamini məsləhət görür. Bunun yanı sırada tiroid vəzisinin çox çalışması, paratiroid vəzisinin çox çalışması biz görürük ki, kalsiumun konsentrasiyasını burada artırır. Bunun yanında nələr var? Oksalat var, urat var. Bunlar hansı ki bədəndə gedən fermentlərlə bağlı problemlərə görə çoxalır sidikdə. Və bu daşın yaranmasının ən böyük inhibitoru da sitratdır. Hansı ki daşın yaranmağın qarşısını alır. Bəs biz necə sitratı sidiyimizdə azaldırıq? Ən böyük problem duzdur. Yəni yeməklərə qatdığımız duzlar. Nə qədər çox miqdarda duz qəbul eləsək bədənə, o qədər bizim bədənimizdəki və sidiyimizdəki sitratın miqdarı azalacaq. Eyni zamanda çoxlu ət qəbul etməkdir. Heyvan mənşəli əti çox qəbul etmək bizə onu göstərir ki, artıq sitratın miqdarı azalır. Yəni, daşın yaranmağın qarşısını alan maddəni də azaltmış oluruq və eyni zamanda daşın yaranmasına kömək eləyən maddələri də artırmış oluruq. Daşların, ümumiyyətlə, danışdığın, yəni mexanizma budur ki, daşların yaranması budur. Bəs bizə nə simptomlarla gəlir bu daşlar? Daşların həm uşaqlarda... Əsas məsələ əlamətləri. Bəli. Və bir də nə zaman əlamət olur? Yəni, hər böyrəyində daş olan bir çox insan var ki, ultrasəs müayinəsindən keçərkən onun fərqinə varır ki, belə bir şey varmış, amma heç bir əlamət vermiş. Demək, burada yerləşən daşlar CD-nin çıxışına mane yaratmırsa, bizə heç bir simptom verməyə bilər. Ya da ola bilər ki, ara-ara ağrılarımız olar, amma onu hiss eləməyə. Ancaq ləyənə oturmuş daşlar burada çəkdiyim kimi və ya CD axarına oturmuş daşlar, CD axarının alt hissəsində də ola bilər bu və ya sidik kisəsinə oturmuş daşlar bizə müəyyən problemlər yaradır. Nədir bu problemlər? Ən böyüyü yan ağrısı, yəni böyrək ağrısıdır ki, bu demək olar ki, daş xəstələrinin 70-80%-ində görülür. Bunun yanı sıra bulantı, qusma, şiddətli gələn birdən ağrılar ki, bunlara təcili müdaxilələr olunmalıdır. Və növbəti şeyimiz odur ki, sidikdə qan görülməsi, sidiyin ləngiməsi, tez-tez sidiyə çıxma şikayətləri, infeksiya yaranması, hətta pironefrit və böyrənin itkisinə qədər gedə bilər bu daş xəstəliyin səbəbi. Əsas bizim məqsədimiz odur ki, daş xəstəsi gəldi, bu simptomları biz gördük, artıq biz bunun diaqnostikasına keçməliyik ki, müalicəsini düzgün aparaq. Biz bu haqda gəlin, elə bundan da buyurun zəhmət olun, siz əyləşin. Bir tək bu şəkilə, bu görüntüyə bir sual da verəcəm, sonra biz müayinə qismini keçək və müalicəsindən təbii ki, danışmalıyıq. Kimsə istəmir böyrəklərini itirsin. Biz böyrəkdən danışdıq. Niyə yaranır daşlar? Ondan bəhs etdiniz, mexanizmini izah etdiniz və nə zaman ağrı verər? Kanalda tutduğu zaman hətta dediyiniz ağrılı patologiyalara gətirib çıxarda bilər, hidronefroz və s. Amma sadəcə böyrəkdə mi yaranır daş? Yəni, sidik kisəsində daş yarana bilməzmi? Yarana bilər. Onları növbəti mərhələ olaraq izah eləmək istəyirik. Sidik kisəsində daşın yaranmasının səbəbi sidiyin boşalmamasıdır. Aha. Yəni, böyrəkdən sidiyə düşmüş, sidik kisəsində düşmüş daş mütləq çölə çıxmalıdır. Yəni, mütləq xaric olunacaq. Çünki sidik kanalının diametri bizim sidik axarının diametrindən çox-çox böyükdür. Yəni, sidik axarından keçmiş daş sidik kanalına mütləq keçəcək. Amma bəzi vəziyyətlər var ki, orada artıq sidiyin ifrazı çətinləşdiyi üçün sidik kisəsindən daşı ata bilmirik ki, bunların arasında ən çox bilinənlərdən biri kişilərdə prostat problemidir ki, sidiyin ləngiməsinə səbəb olur, sidik kisəsində sidik qalmasına səbəb olur. Eyni zamanda neyrogen sidik kisəsi olan xəstələrdə və ya hər hansı bir səbəblə bağırsaq əməliyyatı keçirilmiş xəstələrdə ki, sidiyin ləngiməsi görülür, onlarda biz
atonik bir əzələdən söhbət gedə bilər. Anar doktor, bu məsələyə, müayinə məsələsə toxunduq. Gəlin, birinci bunu yekunlaşdıraq, sonra prostat vəzi ilə bağlı müzakirəmiz gedəcək. Proqramın sadəcə birinci hissəsində biz bu məsələləri müzakirə edirik, əziz tamaşaçılar. Ona görə suallarınızı səsləndirməyi unutmayın. Bu arada, məsələn, belə bir problem var. Gəlin, elə görüntünün ətrafına yaxınlaşaq. Buradan çox da gözəl bir görüntü var. İzah edək. Və müayinədən söhbət gedir. Əsas məsələ, bir çox insanlar, mən az öncə də səsləndirdim, böyrəkdə daş olduğunun fərqində deyirlər, o problemlər yarandıqda onun şikayətləri meydana gəlir. O zaman, nə zaman yoxlamalar lazımdır? Kimlərə aiddir bu müayinələr və hansı müayinələrdən söhbət gedir? Ümumi olaraq müayinə hamıya aiddir. İldə bir dəfə ən azından check-up keçmək lazımdır, bu heç. Amma bizim CD ifrazat sistemində olan müayinələrimiz, deməli, ultrasos müayinəsi çox da effektiv olmaya bilir bəzən. Niyə? CD axarı daşlarında, məsələn, orta üçdə birdə və yaxud da kilolu xəstələrdə və ya nə bilim, mədə bağırsaq problemi olan biraz bizim loru dildə deyəcək, qazlı xəstələrdə o daşların heç biri görsənmir. Orada yalnız hidran ifraz, yəni genişlənmə görə bilərik verəkdə. Ondan yola çıxa bilərik ki, kanalda bir şey var və yaxud da deyək, kanalın yuxarı üç dəbrində UP darlıq var, genişləmə var, amma ultrasəslə heç bir şey görmürük. Yəni, kanalda daş mı var, onu da fikirləşə bilərik, UP darlığı da fikirləşə bilərik. Yəni, CD axarının yuxarı üç dəbrinin darlığını da fikirləşə bilərik. Ona görə biz ən çox CD ifraza sisteminin müayinə metodlarində, üzr istəyirəm, kompüter tomografiya üstünlük veririk. Niyə? Bizə daşın yerini də dəqiq göstərir, daşın sıxlığını da dəqiq göstərir və ya daş yoxsa genişlənmənin səbəbini kontrast verərək orada bir darlıq var mı, yox mu onu göstərir. Yəni, bütün ətraflı olaraq cavabı kompüter tomografiyadan ala bilirik. Eyni zamanda mən bir söz əlavə eləmək istəyirəm ki, əgər o xəstə əməliyyat olacaqsa, biz anatomiyanı tam bilməliyik. Onun üçün də bizə kompüter tomografiya lazımdır ki, anatomiyanı tam göstərsin ki, o böyrəyə hansı tərəfdən giriş eləmək olar və hansı əməliyyatı icra etmək olar. Bəs burada, məsələn, siz qeyd etdiniz o daşların bir əhəmiyyəti nədədir? Hansı urat daşıdır, yoxsa nədir? Sıxlığına görə biz orada əməliyyat yöntəmini, müalicə yöntəmini seçəcəyik. Ölçüsünə görə, sıxlığına görə. Ona görə biz kompüter tomografiya göndəririk. Deyək ki, burada zərbə dalga litotripsiyasından gedir söhbət yəqin ki, bu şəkil odur. Hə, odur. Hə. Böyrəkdə, məsəl üçün, daş var, deyək, 1 sm-lik daşdır, amma sıxlığı 1000-in üzərindədir, 1200-1300-dür. Burada SV-lədə elə də çox fayda görəcəyimizi düşünmürük. Düzdür, 1-2 xəstəmiz də olub, fayda görmüşük, yəni alınıb da, daş qırılıb da, amma bu göstərici deyil. Dünya qaydalarına olaraq o göstərici sayılmır. Sıxlığını bildikdən sonra, məsələn, sıxlığı aşağıdırsa, 2 santiyə qədər SV-liyə sala bilirik. Yəni, distansiyon litotripsiya elə bilirik, heç bir kəsik olmadan, anesteziya olmadan, qansız. Bu daşı parçalamaq deməkdir. Parçalır, səs dalga litotripsiyasıdır. Səs dalga litotripsiyası ilə o, elə bir səs dalgaları daşa vurularaq, düzgün tutsan, yəni kalibrovkası, hamısı yerində olan bir alətlə eləmək çox asandır. Hal-hazırda da bizim respublikada bildiyim qədər bir 2-3 yerdə olmalıdır. Çox az yerlərdə. Çox az yerlərdədir, yəni bizdə var. O daşı parçalayaraq xırda, çox xırda hallara gətirir və CD ilə xaricə çıxmasına kömək eləyir. CD axarının yuxarı üç dəbrində daş olarsa, orada effekt daha çoxdur. Yəni SV-lərin orada müvəffəqiyyəti daha yüksəkdir. Amma deyək, məsəl üçün, 1 santı, santı yarımda sıxlığı çoxdur. Burada fleksible əməliyyatı istifadə, RIS, fleksible dediyimiz əməliyyatı, bu SV-lədir. Yəni, burada heç bir qorxulu bir şey yoxdur. Bizim bu rezin, yastıq böyrəyə yaxınlaşdırılır. Ultrason altında heç bir şüalanma da yoxdur. Ultrasəs altında bu daşlar döyülür. Bu da nişancahıdır. O daşı tutur, elə vurursuz, bu daş parçalanaraq CD ilə xarici ifraz olunur. Yəni, çox böyük effekt aldığımız müdaxilələrdən biridir. Ən çox SV-lərin nəaliyyəti, yəni bu dalga litotripsiyanın nəaliyyəti ləyənə yerləşmiş daşlarda və CD axarının üst hissəsində olan daşlarda. Yəni, bura qədər eləyə bilirik. Çox rahatdır. Yəni, buradan aşağı eləməyimiz, yəni, olar. Eləmək olar da, yəni, o qədər də şey deyil, yəni, məqsəd yönlü deyil. Aşağı üçdə bir daşlarında URS dediyimiz əməliyyat var, yəni, uretroskopla girib, lazeri olmayıb, dağıdıb çıxırıq. Yəni, o da rahatdır bir əməliyyatdır. Orada da
2 saat sonra xəstə yenidən sosial həyatına qayıda bilir. URS-ni biraz izah eləyə xəstələr ki, nə deməkdir URS? URS tamamen CD kanalından girərək CD axarına bir cihaz vasitəsilə getmək ki, bunun bizdə həm rigid olanı, sərt olanı var, həm də fleksibl olanı var ki, hansıyla biz böyrəyin içinə qədər. Təbii kanalla daxil olur. Yəni, kəsik olmur, tamamen o kanaldan daxil olan daş tapılır və lazer yardımıyla daş parçalanır, CD ilə onu toplanır hamısı daşların ki. Yəni, daşların ki, bayaq dediniz ki, nəyə görə vacibdir ki, kalsium mu yığıldı, yoxsa sitrat mı yığıldı, nə oldu, daş yarandı? Daşı götürdükdən sonra artıq biz o daşı analizə göndərməliyik. Yəni, bilək ki, hansı növ daş yaranır ki, həm ona görə dieta müalicəsinə başlayaq. Yəni, əti çox yeyirsə, onu azaldaq, duzu, profilaktik olaraq. Profilaktik müalicə başlayaq və eyni zamanda bəzi dərmanlarımız var ki, məsələn, kalsium yüksəksə onu azaltmaq üçün, urat yüksəksə onu azaltmaq üçün müəyyən dərmanlar var ki, istifadə edək, yenidən bu daş problemi yaranmasın. Biz devam edək, doktor. Bu görüntü nəyə izah edir? Fleksibl əməliyyatı olmalıdır bildiyim qədərilə. Dediyiniz kimi, az öncə də bəhs etdiniz. O əməliyyat olmalıdır. Yəni burada, baxın, CD kanalından girdi, orifis burada CD axarına keçən yoldur. Bu yol üzərindən böyrəyə qədər qalxmaq olur və alətin önü elastik olduğu üçün, fleksibl olduğu üçün böyrəyin istənilən bir yerində olan bir daşı parçalamaq daha rahatdır. Yəni, indi alət gəlməlidir burada. Burada? Yoxsa alət gəlməlidir burada. Alət qalxır. Aha. Bu daşı, məsəl üçün, deyək ki, SV ilə qıra bilməzdi. Yəni, distansiyon, səs dalğa litotripsiyası qıra bilməzdi. Sıxlığı çoxdur. O zaman buna daha çox üstünlük veririk. Yəni, bunu yaxınlaşdıraraq daşın istənilən bir yerində. Ucunda başda, bir kamera var. Kamerası var, ucunda lazeri var. Hamısı, yəni bir alətində, çox da nazik bir alətdə heç bir qorxusu yoxdur. Rahat bir şəkildə bu daşı qırıb parçalayıb salacaq aşağı. Yəni, bu əməliyyat da ola bilər. Və ya daş deyək ki, 2 santıdan yuxarıdır. Bir 3 santı, 4 santı, 5 santı belə bir daşlardır. O zaman tək bir dəliklə, bel nahiyyəsindən bir dəlik kəsaraq perikutan nefrolitotripsiya eləmək olar. Yəni, girib o daşı tam non-stone, təmiz, hamısını təmizləyib çıxmaq olur. Yəni, böyrəyə tam şey eləmək olur. Ondan əlavə bizdə, belə deyək, sistolitotripsiya eləmək olar. CD kisəsində daş yaranarsa, məsələn, o sistolitotripsiyası var və yaxud da sistolitotomiya eləmək olar. O artıq xəstələrdə seçilməlidir. Yəni, hər bir xəstə individual olaraq, məsələn, elə xəstə var ki, ona olmaz bu əməliyyat. Amma göstəriş olaraq budur. Onlar hamısı xəstə individual olaraq seçilməlidir. İcazə versəniz, bir əlavə eləmək istərdim orada. Hansı daş xəstəliyi müalicə olunmalıdır? Böyrəyin içərisində 1 cm və üzərində olan daş xəstəliyi və ya CD axarına düşmüş 7 mm-dən böyük olan daşlar mütləq şəkildə ya dalğa litotripsiya ilə ya da ki, əməliyyatlarının müalicə edilməlidir. Nəyə görə? Çünki daşın, əgər müalicə olunmasa, böyrəyin içində 1 santim həcmində olan daşda müalicə olmasa, get-gedə böyüyəcək o daşda. Çünki eyni maddələr orada var ki, daşın böyüməyinə səbəb olur. Daş böyüdükcə işin miqyası böyüyür. İşin artıq anesteziyan müddəti artır, qanaxmanın müddəti artır ki, hansı perikutan əməliyyatına keçmək məcburiyyətinə qalırıq. Yəni, perikutan əməliyyatına qədər bu digər litotripsiya və URS əməliyyatı ilə həll etmək daha rahatdır. Yəni, xəstə bilirsə ki, onda 1 cm və üzərində daş var, mütləq getsin, müalicə olunsun. Yəni, o daşı nə qədər böyüksə, o qədər problem yaradır o xəstəyə. Bax, hansı o rəqəm 7 cm-dir mi? Yəni, hansı kanallarda 7 mm, düz deyə o da tam şey deyil də, yəni 2 milli daşlar olub ki, gəlib düşmüyüb daş, malicə deyiləmişik. Yəni, su içirdilər ki, bu düşəcək, amma əslində gedib içir. Su da içirdilmişik, bunun sistemləri də, dərmanlarda hamısı eləmişik, amma düşmüyüb. Yəni, o da kanalda olan darlıqdan asılıdır. Ola bilər, kanalda darlıq var, orifistə bir darlıq var, haradasa bir darlıq var. Təbii olaraq, onsuda yuxarı 3-də 1, orta 3-də 1 və aşağı 3-də 1 darlığımız var anatomik olaraq. Bir də bunların həddindən artıq infeksiyon bir problemdən sonra, infeksiyon xəstəlikdən sonra daralmasında 3-4 mm bəzən gəlir, ilişir orada. Yəni, bu da xəstələrə bir şey verməsin ki, məndə 4 mm düşəcək, yəni bəzən düşməyə də bilir. Amma bu həkimin savadsızlığı deyil sadəcə olaraq. Yəni, belə bir şeyinə qarşısına olar ki, 4 mm daşın var, səni gəl əməliyyata götürək, xəstə düşünməlidir ki, yox, mən gözləməliyəm bir həftə 10 gün müalicə almalıyam,
ondan sonra mənim daşım düşməsə. Amma daşın 7 mm-dən yuxarıdırsa, artıq bilməlisən ki, o daş düşməyəcək, əməliyyat olmalısın. Əslində sizin əməliyyat sözü kəlməsi psixoloji bir bariyerdir. Əməliyyat deyəndə bir kəsiklərdən söhbət gedirdi, köhnə qaydalara uyğun olaraq deyirəm mən. Amma sizin təqdim etdiyiniz, məsələn, o müalicə üsulları ki var, bu elə bir prosedura şəklində həyata keçirilir və burada heç bir böyük bir qanlı, tam böyük iri kəsik açılmır. Ona görə də düşünürəm ki, daha rahat şəkildə yanaşma buna var. Bir telefon zəngimiz var, icazənizlə qəbul edək onu da. Alo. Salam mələkim, qardaş. Biraz ucadan danışın, Rauf bəy. Salam mələkim, zəhəmət. Salam. Vaxtınız xeyirli olsun. Sağ ol, sizlə baxın. Qardaşım, sualım Kamran doktoradır. Adım Zahurdu, 43 yaşım var. Buyurun, Zahur bəy. 2-3 dəfə UZ-dən keçmişəm, kristallaşma var, o da deyir ki, boş şeydir, yüngül şeydir, olmalıdır yaşına qədər. Prosta üzr istəyirəm, doktor, tez-tez CD-yə gedirəm də gün ərzində 15 dəfə. Təşəkkür edirik sualınıza görə, Allah şəfa versin. İzah edeyim mən oradan. Buyurun. Mən bayaq da şəkildə də izah eləmişdim ki, əvvəlcə bu maddələr artanda bizdə kristallar yaranır. Kristallar get-gedə böyüdükcə artıq daş yaranmağa başlayır. Mənim o xəstəyə ən böyük tövsiyəm odur ki, öz ət alımını azaltmalıdır, duz yeməyi azaltmalıdır. Müəyyən dietalar var ki, müraciət etsin bizə, biz ona tövsiyələrdə bulunaq ki, neynəməlidir. Eyni zamanda mayeni artırmalıdır. Yəni, oradakı konsentrasiyanın, maddələrin konsentrasiyasını azaldaraq daşın formalaşmasının qabağını almalıdır. Amma belə bir şey də dedi ki, məndə dedi, tez-tez CD-yə çıxma problemi də olur. 15 dəfə. Yaş da gəlib, artıq 45-dir. Bəli. Kişilərdə, əgər ailədə prostat problemi varsa, 45 yaşından etibarən, əgər ailədə prostat problemi yoxdursa, 45-50 yaşdan etibarən mütəmadi olaraq 6 ay və ya 1 ildə bir prostat kontrolundan keçməlidir. Nələrdir bu kontrol? Barmaqla müayinəsidir prostatın. Uroflometr cihazı var bizim klinikadakı, çox klinikada yoxdur bu. CD-nin təzyiqini və nə qədər CD-yə çıxa bildiyini, nə qədər müddətdə CD-yi boşalda bildiyini göstərir. Eyni zamanda ultrasəs müayinəsi, hansı ki bizə prostatın həcmini verir və geridə qalan CD miqdarı varsa onu göstərir bizə. Bunlardan keçməlidir və qan kontrolu, yəni qanda PSA, prostat üçün xüsusi qan analizi var ki, prostat spesifik antigen deyirik biz buna. Onu da yoxlatdırmalıdır ki, bəzən olur ki, infeksiyalarda və ya bəd xəstəli şişlərdə yüksəlir, xüsusilə ailədə prostat xərçəngi olan xəstələrdə. Biz elə prostat vəzi haqqında gəlin söhbətimizi davam etdirək və buyurun zəhmət olmasa, əyləşin, mən ekran önündə əyləşib bizi dinləyən bütün tamaşaçılara səslənirəm buradan. Belə bir şikayət olanlar mütləq müraciət etsinlər. Prostat vəzi xəstəliklərindən danışırıq. Prostat vəzi xəstəlikləri ilk öncə hansılardır, daha çox praktik olaraq günümüzdə hansılardır və özünü necə bir üzə verir? Prostat vəzisinin əsas 3 növ xəstəliyi var ki, bunların ən az görülən demək olar ki, prostatit dediyimiz infeksiyalardır. Ancaq kişilərin belə bir taleyi var ki, yaş artdıqca, yaş böyüdükcə ki, belə bir statistikamız var ki, bizim 50 yaşına gəlmiş, 60 yaşına gəlmiş kişilərin 70%-nə yaxında prostat problemi var. Bəzi xəstələr var ki, onlara simptom yaradır bu. Hansı simptomlardır? Tez-tez CD-yə çıxma, CD-yə çıxarkən haçalanma olması, gecələri xüsusilə CD-yə qalxma. Bu bir dəfə də ola bilər, 5 dəfə də ola bilər. Neçə dəfə olmasından asılı olmayan gecə CD-yə qalxırsınızsa, mütləq şəkildə prostatınızı yoxlatdırmalısınız. Eyni zamanda sidik ləngiməsi. Sidik ləngiməsi də həm kəskin sidik ləngiməsi ola bilir, yəni ki, heç sidiyin çıxmaması və ya az-az çıxması ola bilir ki, az-az çıxdığı zaman sidik kisəmizdə bizim qalıq sidik qalır. Normal insanda 50 ml və altında qalıq sidik normal qəbul olunur. Ancaq 50 ml-dən yuxarı sidik olanda artıq o, indicə bir videonu saxlayaq hələ ki, izah elədiyim mənim yəni böyrəkdə ki, həmişə sidik olduğu üçün orada kristal daş yaranır. İndi də düşünün ki, sidik kisəsində hər zaman sidik var. Normalda sidik kisəsi boşalır,
dolur, boşalır, dolur. Ona görə orada daş yaranmır. Amma sizdə prostat problemi varsa, artıq sizin sidik kisənizdə 100 ml, 150 ml sidik qalır, qalıb və orada olur, başlayır daş yaranmağa. Yəni, böyrəyin daşı düşüb sidik kisəsində daşa formalaşmır. Sidik kisəsinin özündə yaranır bu daş. Bu daş yarandığı zaman da prostatın simptomları artıq 2 qat, 3 qat daha çox olmağa başlayır. Prostatın həm xoş xəstəli böyüməsi ola bilər, həm bəd xəstəli böyüməsi ola bilər. Bunu nə ilə biz təyin edirik? Xoş xəstəli böyümələrdə, qan analizində və barmaqla müayinədə biz görürük ki, xoş xəstəli simptomlar özünü göstərir bizə. Yəni, qan analizinin normal olması, müayinədə bizim heç bir səhvliklə qarşı-qarşı olmamağımız onu göstərir. Bir də bəd xəstəli böyümə var. Bundakı genetik təməli var. Yəni, dediyim kimi, atasında, əmisində, babasında prostat xərçəngi problemi olanlar artıq bilməli ki, onlar böyük risk altındadır prostat xərçəngi üçün. Diagnostikamızı belə danışdım mən. Müalicə metodlarımızda müxtəlif müalicə metodlarımız var. Anar doktor, istərdim onlara. Buyurun doktor, xüsusilə çünki belə bir deyim var ki, hər hansı bir kişi prostat vəzi xərçəngindən əziyyət çəkmirsə, demək o yaşa qədər yaşlanmayıbdır. Tezi gecə nə zamansa gəlib çıxmalıdır ortaya. Amma bu da kişilərin, bizim həmcinslərimizin qorxulu bir yuxusudur, belə deyək də, prostat vəzi xəstəlikləri. Xüsusilə, bax, bəhs olunan xəstəliklərin müalicəsini gəlin, səs dilə getirək. Müalicə yöntəmləri çox fərqlidir burada prostatda. O da yenə prostatın ölçüsündən asılı olaraq. Buyurun, zəhmət olmasa, monitor ətrafında prostatın ölçüsündən asılı olaraq dəyişir, yəni müalicə metodlarımız. Bəzən, hətta onu da deyim ki, prostat böyüməsinə, yəni hiperplaziya aid olan şikayətlər bildirirlər, amma prostatın ölçüsü xırdadır. Prostatın ölçüsü xırdadır. Burada iki şey ola bilər, bir çox səbəb olar. Yəni, əslində, qlobal olaraq iki şey fikirləşirik. Ola bilər, prostat vəzinin, bu sidik kisəsinin boyun hissəsinin daralması, yəni prostatın orta lobunun hündür olması. O zaman tuib dediyimiz əməliyyat var, 5-7 istiqamətində o iki tərəfdən asılır, tam rahat demək olar ki, hər dəsa 80-85%, yəni müsbət bir effekt almaq olur. Bu prostat ümumi prostatın tur əməliyyatıdır, burada da bir qansız əməliyyatdır. 2018 qaydlayına əsasən bipolyarla elədikdə 89-90% effekt almaq olur. Yəni, düzdür, buna hamısı texnik olaraq gözlənilərsə, yəni, bir də bunun, məsələn, monopolyar eləsən, monopolyarda biraz effekt azdır. Yəni, orada da effekt almaq olur, amma azdır bipolyara nisbətən. Bir də bu prostatın açıq əməliyyatı var. Prostatın açıq əməliyyatı var. Açıq əməliyyata hansı xəstələr gedə bilər? Artıq, deyək, guideline olaraq, dünya guideline olaraq 30 qramdan aşağı eyni şikayətlərlə gəlirsə tuip əməliyyatı olunur. 30-80 qram arası turpi əməliyyat icra olunur, yəni videoda görsənən əməliyyat. 80-dən yuxarı prostat açıq əməliyyata gedir. Bu da sidik kisəsindən çıxardığımız prostat əməliyyatından sonra, prostat əməliyyatından girdiyimiz xəstədə sidik kisəsindən çıxardığımız daşdır. Yəni, bu qədər ölçüsü arta bilir o daşların. Bu hələ hissəndir, yəni bundan çox gördüklərimiz də vardır. Gördüyünüz kimi çox böyrəkdən çıxmayıb bu daşlar. Bunlar sidik kisəsindən çıxıb. Yəni, o prostat nə kimi? O, doktor izah elədi, sidin axınına maniyyə törətdiyi üçün, bax, sidik kisəsində daşlar yaran. Çox adam da, baxın, bu da sidik kisəsindən çıxıb. Yəni, çox vaxt düzdür. Bəzən görürsünüz, prostat normaldır, hər şey normaldır, xəstədə şəkər də ola bilər. Baxın, şəkər xəstəliklərində də eyni şikayətlər ola bilir. Yəni, ona görə onları tam dəqiqləşdirmək lazımdır. Ən əsasən anamnezdir. Anamnezi düzgün tutsaq, müalicəsi rahatdır. Çox gözəl. Yəni, düzgün müayinə, düz diagnostika müalicənin təxminən əsasını təşkil edir. Çünki düzgün bizə istiqamət verir ən azından. Bizim nə qədər zamanımız qaldı? Tamam. Təşəkkür edirəm sizə. Birinci hissə çox önəmli bir mövzudur və çox yayğın bir problemdir və kifayət qədər də ətraflı bunun müzakirəsinə ehtiyac var. Düşünürəm, növbəti proqramlarda belə bir fürsətimiz olacaq sizlərlə, inşallah. Minnətdaram sizə gəldiyiniz üçün. Təşəkkür edirəm. Zaman ayırdınız və dəvətimizi qəbul edib iştirak etdiniz. Gəlin, siz də müraciət edin Modern Hospitala proqramının axarı boyunca əlaqə nömrələrini gördünüz. Zəng edin və indidən müraciət edin, çünki zamanda müraciət etmək çox vacibdir. Studiyamızın qonaqlarını bir daha təqdim edirəm sizlərə. Modern Hospitaldan təşrif buyurmuş həmkarlarım. Modern Hospitalın urologiya şöbəsinin rəhbəri urolog-androlog Anar Məmmədov və uşaq uroloji uzmanı, uzman urolog-androlog Kamran Bəy Qasımov.
Biz isə qısa aradan sonra proqramın ikinci hissəsinə başlayacağıq.